Ərca ayə fi kitabillah. Ən çox ümid verən ayə. Peyğəmbər sahabələrindən soruşur. Ən çox ümid yaradan hansıdır? Biri dedi ki, bu ayədir. İnnallaha yağfiruz zunubə cəmi'a. Allah bütün günahları bağışlayar. Dedi, bu ümid verəndir. Amma ən ümid verəni budur. O biri dedi ki, La təqnətu min rəhmətillah. Möminlərə deyir ki, ey günahkarlar, ya ibadiyəlləzinə əsrəfu alə ənfusihim, ey özünə zülm eləmiş bəndələrim, la təqnətu min rəhmətillah, Allahın rəhmətindən məyus olmayın. Dedi, bu da düzdür, amma ən ümid verən budur. Bəs hansıdır ya Rəsulallah? Buyurdu ki, innəl həsənat yüzhibnə səyyiat, bu ayədir. Yaxşılıqlar pisliyləri yuyub aparır. Yaxşılıqlar pisliyləri təmizləyir. Pisliklərin ürəyə qoyduğu təsirləri yaxşı əməllər silir aparır.